Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir Həyat TV 8-lərə təqdim edəcəm. Göz üçün belə bir pasat görsəmi var. Minimum 6 daş üzərində kürsüdədir. Ünvan Abşeron rayonunun Masazar qəsəbəsi 569 marşrut xəttinə yaxındır və 6 saylı məktəbədə yaxındır. Göz üçün belə bir həyat yanı sahəsi var. Xudmani. Belə bir həyat yanı sahəsi var. Xudmani. Və burada yerləşir izləmir hissəsi. Bir daha sizlərə göstərim. Belə bir izləmir hissəsi. Bütün kamlarlar mövcuddur. Hörmətli izləyicilərimiz, burada su kəsilmək söhbəti yoxdur. 24 saat su fasiləsiz verilir və sindirmə gördüyünüz kimi pitmunuska qurulaşdırılıb və kombi xətləri burada atılıb. Daxil olaq emrimizin ilk təqdimatına vaxt itirmədə hörmətli izləyicilərimiz. Emmet paket qupsadır. Dövlət ipotekasına da yer aldı. Göz üçün belə bir dəhliz hissəsi var. Dəhliz vasitəsilə otaqlarımıza bölgü var. Sağ tərəfdə yerləşir belə bir yataq otağı. Hörmətli izləyicilərimiz, Emmet tam əşyalı satılır. Bəzi əşyalar çıxmaz şərti ilə onda ev sahibi ilə danışmaq mümkündür. Və burada göz üçün pəncərəsinin qarşısı açıqdır. Heç bir maniə tutmur və sindirmə kombi batareyaka istilikləri qoşulub. Burada yerləşir belə bir xudmani oturmaq üçün qonaq otağı. Bir daha göstərim sizlərə. Və burada da yerləşir belə bir mətbəx hissəsi. Gördüyünüz kimi mətbəx hissəsi yeni qurulaşdırılmış mebeldir. Bir daha göstərim sizlərə. Və burada da yerləşir sanitar qoşağı. Gördüyünüz kimi hörmətli izləyicilərimiz, sanitar qoşaqdır. Bütün aksesuarlar qurulaşdırılıb. Hörmətli izləyicilərimiz, Emidin qiyməti 44.000 manatdır. Real alıcı olsa endirim olunacaq. YouTube və TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə həyat evlərimiz satışa çıxsa izləyə bilərsiniz. Sağ olun, təşəkkürlər.